Dəyərli dostlar, xoş gördük sizləri. Bugün təcili formada çox ucuz qiymətlə iki otaqlı ev satışa çıxardırıq. Büdcəsi az olan dostlarımız üçün tam məsləhət görə biləcəyim bir evdir. Videonun sonuna qədər baxın, bütün məlumatları videonun daxilində qeyd eləyəcəm. Təmiz səliqəli, hazır köç yaşa bir evdir. Gəlin ilk öncə bu evin proyekti ilə tanış olaq. Söhbət nədən gedir? Daha ətraflı bilək. Dəhlizdə hal-hazırda qarşıda gördüyünüz bu qapı əsas giriş qapısıdır. Əsas giriş qapısından evə daxil olduqda dəhliz bizi qarşılayır. Bütün otaqlara dəhlizdən açılır. Qazı, suyu, işığı bütün kommunalların hər biri daimi və qaydasındadır. Mərkəzi kanalizasiya sistemi var, asfalt küçəsi var. Qonaq otağıdır. İlk öncə elə çəkilişə bu qonaq otağından başlamışdıq. Marşrut dayanacağı ilə də məsafəsi haradasa 100-150 metr məsafədədir. Sanitar qovuşağıdır. Değerli dostlar, siz de öz mülklərinizin, evlərinizin, kommersiya əmlaklarınızın alışında, satışında bizimle əlaqə saxlayın. Təcrübəli peşəkar komandamızla əmlak sahəsində daima xidmətinizdəyik. Burada da evin yataq otağı kombi sistemi çəkilib. Değerli dostlar, bu evin yerləşmə yeri Xırdalan şəhəri Avparkın arxa istiqamətində Uğur Marketin yanında yerləşir. Haradasa 100-150 metr məsafədədir Uğur Marketə. Mətbəx ilə hazırda da tanış oluruq. Yəni bir sözlə əşyalarınızı gətirin, elektronikanızı gətirin, yaşayın. Yəni kiçik xırda bir həyəti də var. Cəmi bu evin qiyməti olacaq bu günə 32 min manat. Hal-hazırda 32 min manata bu cür təmirdə belə bir ev təklifi bizə yoxdur. Çardaqlı kiçik bir həyət var. Ev bundan ibarətdir. Sağ olun, salamat qalın.